Və mən Sarkisyanın son vaxtlar verdiyi bir bəyanatla bağlı fikrimi əvvəlki məsələdə toxunmaq istedim, amma indi də deyə bilərəm. O Azərbaycanın əslində gölü olan Gözə gölünün Azərbaycanın gölü olan Gözə gölünün suyunun Azərbaycana verilməməsinə bağlı Ermənistan prezidenti müraciət edibdir Sarkisyan. Sarkisyan bir bəyanat veribdir. Mən demək istəyirdim ki, əvvəlki bu məsələ ki, qaldırmışdıq biz. Beynəlxalq tərəfə olunan enerji agentliyinin icadnaməsinin təsdiqi ilə bağlı. Biz mənimizə çox yaxşı şahat qalmışıq. Ora onu da bəyanat tələb eləmişik. O bəyanata ya əlavə edək, ya da onu asambiləsində məsələ qoyaq ki, Ermənistan tərəfindən nəyin əməkdaşlığında mümkün deyil. Onlar dərsi olan enerji ilə bağlı olan əsasən İdeoloji məsələlə bağlı, su ilə bağlı məsələlərdə həm Azərbaycan ərazilərini işğal edirlər, Dağlıq Qarabağ rəsi ətraflarında bütün dağ çayları əllərindədir, imkan vermirlər. Şirin su məsələsində problem yaradırlar. Hələ indidən də Gözə gölünün su ilə bağlı danışırlar. Biz onu bura sala bilərik. Üstəlik burada göstərilir ki, iqlimin dağıdılması da bağlı. Azərbaycan meşələrini dağıdırlar bunlar. Nə əməkdaşdan söhbət edirlər? Şirin su ilə bağlı biz bilirik ki, Polat təpələr buna göl bacıdır. Əslində Xor gölü uğrunda bacıdır. İndidən bizi Ermənistan bu gölünlə bağlı təhdid edirsə, əlində olan çaylarımızı, sularımızı əlində saxlayırsa, siz alternativ su mənbələrini istifadə etmə imkanlarınızı təhdid edin. Mən bunu demək istəyirəm. Bu pisdir. Biz bunu yetənəsə əlavə eləməliyik, ya da ki, o asambleyədə qaldırmamız vacibdir. Amma insan hüquqlarla bağlı bu mövzuda danışmaq lazımsa, elə bu məsələnin özündə də insanların hüququdur ki, təbii resurslardan istifadə eləsinlər. Azərbaycan insanları, Naxçıvanda yaşayan insanlar və yaxud da ki, Gözə gölünə axan sularda istifadə edən insanları indidən səkicə bundan təhdid edirsə, bizim buna münasibətimiz olmalıdır. Mən xahiş edirəm, məsələlərlə bağlı danışanda burada bir ayda iki dəfə iclas olur, deputatların fikirlərinə şərait yaradır. Təşəkkür edirəm.